Ermənistan 541 dollar orta əmək haqqı 2024-cü ilin məlumatıdır. 900 dollara yaxın. 900 manata yaxın. Gürcüstan 534 dollar Ermənistandan sonra ikinci yerdir. Və Azərbaycan Ermənistan Gürcüstandan çoxdur yəni ki. Biz deyəm ki Ermənistan deyirik ki pis gündədirlər. Əşi görün nə qədər qaldı. Amma orta əmək haqqı Gürcüstandan qabaqdadır. Biz ondan biz 494 Biz üçüncü yerdə. Neft qazın ölkəsində? Üç ölkədir cəmi. Bəli. Hələ Cənubi Qafqazda üç ölkəmiz var. Üç ölkədir. Üç ölkənin içində üçüncü yerdə. Bəzi adamlar elə bilər ki, üçüncü yer yaxşı yerdir. Üstəlik də Ermənistanda və Gürcüstanda, indi Ermənistan deyənləri biz gəlib gəlməmişik, bilmirik onu. Amma Gürcüstanda qiymətlər bizdən iki dəfə ucuzdur. Tamamilə doğru. Ermənistanla bağlı da mən araşdırmalar aparıram. Ora gedə bilməsək də mən o məlumatı araşdırıram. Orada qiymətlər neçədir? İndi özünüz bilirsiniz ki, texnika imkan verir ki, bu kompüterdə çox sadə, bəli. Rus dilində yazırsan, erməni dilinə tərcümə edirsən, orada qiymətin nə qədər olduğunu bazarda onu öyrənirsən, problem deyil. Orada da qiymətlər aşağıdır. Təsəvvür eləyin, bir vaxt Ermənistanda istehsal olunan, o yetişdirilən heyvanlar Gürcüstan vasitəsilə Azərbaycana göndərilirdi. O aşkar oldu sonra. Deməli, Ermənistan istehsal etdiyi kartofu Gürcüstan vasitəsilə Azərbaycana göndərirdi. Gürcü kartofu adı ilə. Yəni, onlarda istehlak səviyyəsi yüksəkdir. Biz sizdən danışmışıq. Onlarda, deməli, ət istehlakı onlarda 63 kiloqram adam başına. Bizdə indi sonuncu məlumat, 2013-cü ilin məlumatını Dövlət Statistika Komitəsi açıqlayıb. Deməli, bizdə 43 kiloqram. Bu çox böyük fərq. Fərq çox böyük və bunun yalnız 30 kiloqramını biz istehsal edirik. O 13 kiloqramını idxal edirik. Yəni, bura yəni Azərbaycan adı ilə, necə olar Gürcüstan üzərinə Ermənistan malı Gürcüstan adı ilə bura gəlir. Burada da öz yerimizdə Azərbaycan adı ilə o qıraqdan gələn malı. Mən belə başa düşürəm. Doğru tamamilə mu? Doğru, tamamilə doğru. Yəni, bilirsiniz, indi Özbəkistanı da demirik. İndi gəldi öz bölgəmizdə. Bəli, bəli. Nefti olmayan, qazı olmayan, nə bilim ondan sonra təbii ehtiyatları bir o qədər olmayan bu devlətlər nəyin hesabına yüksək əmək haqqı verirlər? İqtisadiyyatını qura verdilər. Sizdən onu danışmışıq. Gürcüstan, Saqaşvilinin devrində, Saqaşvili başa düşdü ki, Rusiyaya göndərdiyi o çaxırlar yaxşı qiymətə satılmayacaq. Rus qiymət dəyər vermirdi. Deməli, nə etdi? O, Avropa İttifaqına üz tutdu. O, üzv oldu Ümumdünya Ticarət Təşkilatına və Avropa İttifaqına üz tutdular və Avropa devlətlərindən Almaniya onların deyək ki, o istəyinə cavab verdilər. Gəldilər Gürcüstanda olan bütün bağların hamısını ləğv etdilər, üzüm bağlarını. Ləğv etdilər. Bəli, hamısını ləğv etdilər. Yenidən bağ saldılar. Daha doğrusu ona elə bilin ki, bir menenceri elədi. Bəli. Bəli, yenidən bağ saldılar və yenidən o şərab zavodlarını qurdular. Və istehsal olunan o şərabı apardılar Avropa bazarlarına tanıtmaq üçün. Yəni o Avropa standartlarını uyğunlaşdırdılar Gürcüstan. Bəli. Özü Gürcüstan çaxırı yaxşı sayılırdı ya. İndi Azərbaycanda baxın. Azərbaycan çaxırı ilə müqayisədə Gürcüstan gürcülərin çaxırı 2 dəfədən çox bahadır. Azərbaycanda Gürcü çaxırı bizim Azərbaycan çaxırından 2 dəfə bahadır və daha çox alınır. Nəyə görə? Keyfiyyətinə görə. Hələ ən yaxşı keyfiyyətçi gəlmir bura, məsələn. Tamamilə doğru. Gürcüstan başqa çaxırı keyfiyyətli. Tamamilə doğru. Yəni, bunu nəyə görə deyirəm? Bunu ona görə deyirəm ki, baxın, Gürcüstan bizə keçən il 320 min baş diri heyvan ixrac edib. Otlaq yoxdur orada, meşəlidir. Ölkənin 70% bizim azərbaycanlılar yaşayan yerlər daha çox. Bəli. Baxın, yəni digər indi burada çox sadalamaq olar. Gürcüstanda deməli ərzağın qiyməti Azərbaycana nisbətən 20-30% ucuz. Mən onu söyləyirəm, bəli, bəli. Orta əmək haqqı Azərbaycana nisbətən Gürcüstanda deməli 40 dollar çox. Orta hesablanda 40 dollar çox. Hər ayda 40 dollar hər gürcü, hər azərbaycanlıdan çox əmək haqqı alır. Və yəni, bu onlarda, böyük bul deyil, amma böyük fərqdir. Fərq böyükdür, bir ay üçün böyük fərqdir. Bəli. 40 dollar indi Azərbaycan manatına çevirəndə, görün, bizdə o
müharibədə əlil olanlara təxminən deyək ki, müharibə iştirakçılarına 80 manat verirlər də. Onlar hər ayda bir o qədər çox əlavə vəsait alırlar bizə nisbətən. Və digər tərəfdən onlar daha az vəsait xərcləyirlər ərzaq üçün. 30-40%, üzr istəyirəm, 20-30% onlar bizdən fərqli az vəsait xərcləyirlər. Çox əmək haqqı alırlar, az vəsait xərcləyirlər. Mən əllərində ayın axırına qədər, biz Azərbaycanlı ilə bir orta statistik gürcünün əllərini indi müqayisə eləsək, 50% daha artıq, indi 20 yox, 50% artıq pul qalacaq onun əlində. Tamamilə doğru, tamamilə doğru. İndi vəziyyət, bəli, indi Ermənistanı demirəm, Ermənistanı misal çəkmək ola bilsin, kimlərisə belə də qıcıqlandırsın, onu çəkmirəm. Gürcüstanın məhz ona görə vəziyyəti yaxşıdır ki, özü də Gürcü bir o qədər də əməksevər deyil də, Azərbaycanlılarla müqayisə doğru, edəndə. Doğru, yəni bu heç kimin inciməsin, bu belədir. Bəli, bəli, reallıq. Yani bizim zəhmətə də qatlanmağımız səhərdən gecəyə kimi 5-10 man qazanmaq üçün. Tamamilə doğru. İnandırıram sizi, tam səmimi deyirəm. Azərbaycanlılar kimi işgüzar millət mən tanımıram. Yoxdur. Sadəcə... Bu faktdır. Bəli, sadəcə bunları istiqamət vermək lazım idi. İşlə təmin etmək lazım idi, istiqamət vermək lazım idi, bacarıqlı millətdir, hansı sahə olur olsun işləyəcək idi, nə bilim, problemlər var, o öz əlini tapmalı idi. Təəssüf ki, bunu eləmədilər.